Bismillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Geçen dersimizde İslam akidesinin hususiyetlerinden danışırdık. O hususiyetlerinden de biri dedi ki, İslam akidesi nedir? Orta akidedir. Ortan da mənası nedir? En hayırlı, en adil, en efsel akidedir ve orta yoldadır. Ne ifrat var, şiddet, ne çok şiddet var, hatta aşmaq var, ne de ki boş, tam onun əksinə, yəni səhlənkarlıq var. Yəni səhlənkarlıqla şiddətin arasında olan bir əqidədir. Və dedi ki, bu mövzuda iki tərəfdən söhbət gedəcək. İslam əqidəsinin orta əqidəsi olma mövzusunda birincisi, İslam ümmətinin başqa ümmətlərə nisbətən orta yolda olması. Və bu mövzuya da toxunduq. Bir neçə məsələlər saydıq ki, həmin məsələlərdə İslam əqidəsi, İslam ümməti başqa ümmətlərin arasında orta yoldadır. İkinci məsələdə Əhlüsünnə və cəmaatın, bu ümmətdən olan Əhlüsünnə və cəmaatın başqa firqələrə nisbətdə orta yolda olması barəsində olacaq. Artıq biz bilirik ki, bu ümmətin yəni xeyirdə ən xoşbəxt olanları kitab və sünnəyə ən tabi olanlardır. Hansı ki öz sözlərini, əməllərini və etiqadlarını Allah subhanahu taalanın kitabından götürdülər və Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsindən götürdülər. Onlar da Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələri və sonra onlara yaxşı işlərdə tabi olanlar və eləcə də tabinlər bu üç nəsil insanlar kim oldu? Peyğəmbər Allah Subhanahu taalanın kitabına və Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olaraq bu ümmətin ən xeyirli insanları oldular. Həmin xeyriyə ilə, yəni Allah Subhanahu taala bu ümməti ən xeyirli ümmət seçdi və bu ümmətin ən xeyirliləri də kim oldu? Sahabilər, tabinlər, təbə-təbinlər. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem onları bir hədisində buyurur ki, xeyrun nəsə qarni thumma ləzina yalunahum thumma ləzina yalunahum. Ən xeyirli xeyrun nəsi qarni, ən xeyirli insanlar mənim nəslimdir, mənim vaxtımda olan insanlardır, sonra onların arxasıyla gələnlər, sonra onların arxasıyla gələnlər, yəni sahabələr, tabinlər, bir də tabiə tabinlər, yəni bunlar da qurunul müfaddəl adlanır, yəni ən fəzilətli nəsillər adlanır və bunlar da ümmətin ən xeyirli insanlarıdırlar. Sonra onlardan sonra İnsanlar nə qədər ki kitaba yapışmaqda və Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsində yapışmağa onların dalıca gedirlər, zamanından, məkanından asılı olmayaraq onlar da bu xeyrə nail olurlar. Kimlər? Sahabə, tabiin və təbə tabiinlərin dalıca gedənlər kitab və sünnədən yapışmaqda. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem İftiraq hədisində buyurur, deyir ki, sətəftərqə ümməti ilə sələsin və səbəqinə firqə, mənim ümmətim 73 qola bölünəcək, kulləhə finnər illə vahidə. 73 firqəyə bölünəcək, onların hamısı cəhənnəmdədir, birindən başqa deyirlər ki, mən hum ya Rasulullah, onlar kimdir, ey Allahın elçisi? Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, onlar mən və mənim sahabələrim bugün nəyin üzərindədirlərsə, onun üzərində olanlar. Ona görə də onların adlarından biri Əl-Firqatun Nəciyədir, yəni qurtulmuş firqədir. Oddan qurtulmuş, Allah subhanətə alan odundan qurtulmuş firqədir və onlar da cəmaatdır, necə ki, başqa rivayətə gəlib, humul cəmə. Və bunlar da, yəni Allah subhanətə alan kitabından və Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsindən yapışıb, sahabilərin, sələflərin yoluna uyanlar, onların dayı da gedənlər bu ümmətdə onların başqa firqələrə nisbəti İslam ümmətinin başqa dinlərə nisbəti kimidir. Necə ki İslam ümməti biz zikr elədiyi bəzi məsələlərdə ki İslam ümməti başqa ümmətlər arasında orta yoldadılar və eləcə də Əhlüsünnə və cəmaa başqa firqələrlə nisbətən İslam ümmətində onlar orta yoldadılar. Axırı artıq onların sözlərinin, əqidənin, etiqadlarının oxuyan, bilən
bunu açıq aydın, yəni görə bilər, şahidi ola bilər. Əhl-i sünnə və cəmaatın orta yolda olmasının nümunələrindən də biri odur ki, ən birinci əhl-i sünnə və cəmaa Allah subhanətə alanın ad və sifətlərində inkar əhli ilə təşbih əhlinin, təmsil əhlinin ortasında bir yoxdur. Əhl-i sünnə və cəmaa Allah subhanətə alanın ad və sifətlərində inkar əhli ilə təşbih əhlinin arasında bir yer tutur. Əhl-i təhdinlə əhl-i təşbih. Əhl-i sünnə və cəmaa Allah subhanətə alanın özü özünü öz kitabında və Peyğəmbər sallallahu aleyhi və səlləmin dinində vəsf etdiyi bütün vəsflərinə iman gətirir və Allah subhanətə alanın bütün isimlərini, gözəl isimlərini qəbul edirlər, hamısına iman gətirirlər, onu mənalarını təhrif etmirlər və həmin ad və sifətləri inkar etmirlər və keyfiyyətinə varmırlar, eləcə də Allahın ad və sifətlərini inəmirlər, məxluqların ad və sifətlərinə bənzətmirlər. Yəni, Allah subhanətə alan öz kitabında və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətində Allah barəsində xəbər verdiyi bütün ad və sifətlərini qəbul edirlər, bunu inkar etmirlər mənasını, keyfiyyət vermirlər, eləcə də məxluqlara nə etmirlər, bənzətmirlər. Və bütün Allah subhanətə alan ad və sifətlərini həqiqi olaraq Allah subhanətə alaya isbat edirlər və bununla yanaşı Allah subhanətə alan ad və sifətlərini məxluqların ad və sifətlərinə oxşatmırlar. Necə ki, Allah subhanətə alə özü barəsində xəbər verir ki, leysə kəmislihi şey və huvə səmiul vəsir. Onun mislində heç bir şey yoxdur və o görəndir, eşidəndir. Niyə görə Allah subhanətə alə iminini görən və eşidən adını zikr elədi? Çünki məxluqların çoxu görür də, eşidir də. Amma Allah subhanətə alə görməklə, eşitməklə bərabər dedi ki, onun mislində bir şey yoxdur. Biz Allah subhanətə alanı görməyini, eşitməyini qəbul edirik, amma deyirik ki, Allah subhanətə alanı görməyi və eşitməyi məxluqun görməyinə və eşitməyinə bənzəməz. Allah subhanətə alanı zülmətli gecədə, qara daşın üstündə, qara qarışqan, ayıq izin görür, səsində nə inir? Eşidir. Amma məxluqun görməyi, eşitməyi nədir? Naqisdir. Məxluq birinci yoxluqdan yaranıb, onda görmək, eşitməmək Allah subhanətə alanı yaradıb. Sonra məxluqun görməyinə, eşitməyinə xələl gəlir, xələl yetirir, xəstələnir, gah bir görsən qulağı kar olur, qulağı zəifləyir, bir görsən ki, gözü ağrıyır, gözü zəif görür, atqı ilə taxır görür, hə? Amma Allah subhanətə alanın görməyi, eşitməyi əzəli və əbədidir. Allah subhanətə alanın görməyinə və eşitməyinə heç bir naqisi, heç bir xələl, heç bir xəstəliyinə olmur, toxunur. Ona görə toxunmur. Ona görə Allah subhanətə alanın nə deyim, mislində, tayında heç bir şey yoxdur. Və əhl-i sünnə və cəmaata Allah subhanətə alanın ad və sifətləri mövzusunda təhtil əhli ilə, yəni inkar əhli ilə oxşadanların təşbih əhlinin arasında bir yer tutur. O əhli təhtil ki, inkar əhli ki, onlar neynədilər? Allah subhanətə alanın vacib olan Allah subhanətə alanın ad və sifətlərini inkar etdilər və yaxud Allah subhanətə alanın bəzi sifətlərini inkar etdilər. Əhl-i tətil də iki yerə bölünür. Birinci, külli tətil, yəni külli umumi tətil edənlər. Buna da cəhmiyyə və mötəzələr daxildir. Cəhmiyyələr Allah subhanətə alanın həm adlarını, həm də sifətlərini inkar etdilər və Allahı mütləq varlıq etdilər. Mütləq varlıq, dedilər ki, Allah mütləq varlıqdır. Mütləq varlıq nə deməkdir? Yəni ki, heç bir adı və sifəti olmayan. Və mötəzirlər də Allahın adlarını ispat etdilər, sifətlərini neynədilər, inkar etdilər. Deyirlər ki, Allahın adı nədir? Eşidəndə amma eşitmir. Allahın adı görəndə amma görmür. Bu, əhl-i tətil küllidir. Yəni, külli tətildir. Bütün ad və sifətləri inkar edir və yaxud bir qismi bütün sifətləri inkar edir. Və tətilin ikinci növü də cüz'i tətildir. Cüz'i tətildə Əşarilər və maturidilər daxildir. Onlar da neynədilər? Allah subhanətə alan bəzi adlarını qəbul etdilər və bəzi sifətlərini qəbul etdilər. Yerdə qalan bütün sifətlərini etdilər, inkar etdilər. Yəni, ağılın ispat etdiyi sifətləri ispat etdilər. Qalan sifətləri neynədilər? İnkar etdilər. Əşarilər 7 sifət ispat etdi, maturidilər də 8 sifət.
qalan sifətlərdən inkar etdilər. Və eləcə də əhlüsünnə və cəmaa oxşadanların ortasında bir yoldadır. Necə ki, oxşadanlar da nə etdilər? Allah subhanahu taalanı öz məxluqlarına oxşatdılar. Allah subhanahu taalanın sifətlərini məxluqların sifətlərinə etdilər. Necə ki, kəramiyyələr və hişamiyyələr bunu etdi. Məsələn, deyir ki, Allahın əli deyil, mənim əlim kimdir. Əhlüsünnə və cəmaa bunların arasında yenə orta yolu göründü. Nədir? Bir qism nə idi? Allahın ad və sifətlərini inkar etdi. O birisi qism ispat etdi Allahın ad və sifətlərini, amma nə idi? Məxluqa oxşatdı. Əhlüsünnə nə idi? Əhlüsünnə Allah subhanahu taala ad və sifətlərini ispat etdi. Mənalarını da ispat etdi. Dedi ki, Allah taalanın adlarından biri nədir? Görməkdir. Allah taalanın adlarından biri nədir? Eşitməkdir. Eşidir. Eşidəndir. Eşitmək də nə deməkdir? Deyir. Mənası nədir? Yəni səsləri idrak etməkdir. Deyir ki, Allah Taala səsləri eşidir, səsləri idrak edir. Amma Allah Taalanın ad və sifətlərini qəbul etdilər. Kimə müxalif oldular bunda? Əhli tətilə, inkar əhlinə. Allah Subhanahu ad və sifətlərini qəbul etdilər və burada qəbul etməkdə kimə müxalif oldular? İnkar əhlinə. Allahın ad və sifətlərini inkar edənlər. Məsələn, Allah Subhanahu Taala deyir ki, ya iblis Mə mənəkə ən təsvüdə limə xaləqdu beyədək. Ey iblis, sənə iki əlimlə yaradana, səcdə etməyə mani olan nə oldu? Allah spontanın əlin qəbul etdilər ki, Allah spontanın əli var. Nedir ki, Allah spontan özü-özü barəsində xəbər verib. Bununla kimə müxalif oldular? İnkar edənlərə. Və sonra dedilər ki, Allahın əli var, amma özünə məxsus şəkildə. Nedir ki, Allah taalan zatı özünə məxsus şəkildədir? Məxluqların zatına bənzəməz. Eləcə də Allahın sifətləri Allahın özünə məxsus şəkildədir və məxluqların sifətlərinə bənzəməz. Burada da kimə məxluq müxalif oldular? Təşbih əhlinə, oxşadanına. Gördün, əhlüsünnə orta yer tutdu. Həm ispat etdi, ispat etməklə kimə müxalif oldu? İnkar edənlərə. Həm də oxşatmaqdan çəkindi, kimə müxalif oldu? Oxşadanlara. Deməli, əhlüsünnə və cəmaa Allah subhanahu taalanın ad və sifətləri mövzusunda hansı yoldadır? Orta yoldadır. İkinci